Açmaz rayon polis şöbəsinin Khudat polis bölməsində əməkdaşları tərəfindən son 1 həftə ərzində narkotiklərlə bağlı keçirilən əməliyyatlar zamanı narkotik vasitələrin əldə edilməsi, daşınması, qanunsuz dövriyyəsi və satışı ilə məşğul olan ümumilikdə 5 nəfər saxlanılıb. Həmin şəxslərin üzərlərinə və yaşadıkları evlərə baxış keçirilən zaman külü miqdarda narkotik vasitə olan heroin aşkar edilərək götürülüb. Bütün faktlarla bağlı cinayət işi başlanılıb və məhkəmənin qərarı ilə 2 nəfər barəsində həbs qəti imkan tədbiri, digər 3 nəfər barəsində isə polisin nəzarəti altına vermə qəti imkan tədbiri seçilib.